Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Bugün Şuşada keçirilən Xarı Bülbül Festivalına katılanlar arasında məşhurlar da yer alıblar. Rusiyada məşhurlaşan xalq artistleri Yusif Eyvazov, Elçin Əzizov səfərdən görüntüləri sosial şəbəkə hesabında yayımlayıb. Festivalı izləməyə gedənlər arasında xalq artistleri Flora Kerimova, Fərhad Bədəlbəyli, Murad Adıgözəlzadə, Samir Cəfərov, əməkdar artistler Tahir ve Cabir İmanovla yanaşı, Azərbaycanın Rusiyadakı səfiri Polat Bülbüloğlu, xalq yazısı Anar ve başkaları yer alıblar.